Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə, rayonun Birəkəş Gül qəsəbəsi sakinlərindən daxil olan çox sayılı şikayətlər əsasında həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin və psixotrop maddələrin satışı ilə məşğul olan Cəmil Məmmədov saxlanılıb. Onun Birəkəş Gül qəsəbəsində yerləşən mənzilinə baxış zamanı satmaq məqsədi ilə əldə etdiyi narkotik vasitə heroin, marixuana və psixotrop maddə metamfetamin aşkar edilib. Cəmil Məmmədovdan aşkar edilən narkotik vasitələrin ümumi çəkisi isə 50 qramdan artıq olub. Qeyd edək ki, saxlanılan şəxs əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün bir dəfə məhkum edilib. O ifadəsində Pirəkəş Gül qəsəbəsi və ətraf ərazilərdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.